bu Türkiyənin bayrağına endirdi. Bəli. Bu həmin tipdir. Gəlin məsələyə də gəlei. O adamı da bu, həmin fəal tipdir. kimi təqdim elədilər. Bu ictimai fəal kimi təqdim elədilər də zərbəsizdən danışıram. Siz o günü onu ictimai fəal kimi təqdim elədilər dediniz? Təqdim elədim. Amma elədin. Amma ictimai fəal kimi təqdim edən adamın adını çəkmədiniz. Kirət Cəfərlidir. Bəli, gəlin açıq danışaq. Açıq danışdıq. B Öl so, yəni deməmişdim. Bəli. Bəli, bəli. bəli mən bu gedə şeylər məni incidir zərbə. Niyə? Yö, bu fikrət Cəfərlidir, Cəfərlidir. Cəfərli. Birinci ən böyük xəyanətkar onun özüdür. Yox, gəlin adam. Yo, yo, ifadədən mən danışıram. Bayrağı endirmək cinayətdir, Səhirbəy. Türkiyədə bayrağı endirəni çox tezdir. Biz belə dostumuzdur, amma bayrağın incidilməyə. Biz mən görürsüz Qudrat Həsənquliyevdən, Fazilqanfərin sər yolu ordan tutmuş danışıb gəldim ki, kimsə məni deməsin ki, o mənim dostumdur bu mənim. Söhbət dövlət və millət anayışından gedir. Bayraq anayışından. Söhbət ondan gedir ki, o şah bilmillətin namusuna toxunub. Namusa toxunanın başı kəsilər Zərbəy. Namusa toxunanın alınından gülləni vurarlar. Necə ki türk əskərləri köprüzdə. Türkçənin sizdir adamı öldürsünnərmi? Yox. Səhrbəş bayrağa toxunanı vurarlar. Bayrağı toxunanı vururlar, vurarlar. Namusa toxunanı vurarlar. O onu vuran şərəfli bir övlad kimi hər yerdə hörmətlə qarşılanar. Köprüzdə Yunanlar tüch bayrağını endirəndə türk əskəri vurdu, yerə saldı. Dünyaya baxdı, dedilər ki, bayraq endirilməz, yenə savrulur, endirilən vururlar. Bundan